Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycan Dövlət İqtisad Universitetinin professoru Zahid Məmmədov vəfat edib. Bir yazı reportu istinadən xəbər verir ki, Məmmədov 90 yaşında dünyasını dəyişib. O, universitetin humanitar fənlər kafedrasında məsləhətçi professor vəzifəsində çalışırdı. Qeyd edək, 1931-ci il oktyabrın 31-də Füzuli rayonunun Cuvarlı kəndində anadan olub.